Hər gününüz aydın olsun, dəyərli izləyicilər. Topçunun növbəti sayı ixtiyarınızdadır. Bələdçiniz mənim, Nihat Ağasoy. Həmişəki kimi yenə də futboldan danışacağıq. Təbii ki, futboldan danışmaq üçün studiyamıza qonaqlar da dəvət etmişik. Beləliklə, Qarabağın İmarət Fan Klubunun yaradıcılarından biri olan Qabil Hüseyin və verilişimizdə dəfələrlə gördüyünüz Futbol Press AS saytının baş redaktoru Elçin Zəlilov bizimlədir. Başlayaq ənənəvi olaraq turun oyunlarından için. Öncə, bildiyin kimi Zirək Kəpəzlə qarşılaşdı, Sumqayıt Interi qonaq elədi, Azal Qarabağla üz-üzə gəldi və Qəbələ öz meydanında Neftçini qəbul elədi. Hesablardan yəqin ki, hər ikinizin xəbəri var. Öncə sənin fikirlərini alım mən. Təəccüblü nəsə gördün mü bu turda? Hakim səhvlərindən təbii ki, danışmayaq. Yəni, bizim üçün artıq təəccübdür. Nəticə baxımdan təəccüblü yalnız yəqin ki, Sumqayıtın oyunu olar. Digərləri harca aşağı-yuxarım məntiqə uyğundur. Sumqayıtın həm oyunu, hətta yəni son dəqiqələrə qədər əməli başlı dirənişdə idi. Son dəqiqələrdə Inter hesabda önə keçdi və laf oyunun bitiminə, final fitinə dəqiqə qalmış Sumqayıtın əzimkarlığı. Həm də ümumiyyətlə son turlar Sumqayıt son dəqiqələrdə qol vurub hesabı bərabərləşdirməklə demək olar ki, diqqəti özünə cəlb edib. Yəni Qəbələdə də ondan əvvəlki tur son dəqiqələrdə bərabərlik qolu vurmuşdu. Qəbələ və Inter kimi iddialı komandalara qarşı bizim mövsüm başlayında outsider kimi qəbullədiyimiz Sumqayıt əməli başdı. Həm futbol sərgilər, həm də nəticəsi də ürək açandı. Bu baxımdan harca təcrübü sayılmaz, amma istənən halda hələ ki Sumqayıt özünü o Avro liqalara vəsiqə verən o pillələrdə tam təsdiq eləməyənə qədər təbii ki tamaşaçılar da bizə də təcrübəli gələcək hər hansı bir liderliyi uğurlu mübarizə aparan komanda uğurlu nəticə götürəndə digər nəticələr ilə aşağı yuxarı deyərdim ki təcrübəli bir şey olmadı. Yəni Kəpəzin enişini nəzərə alsaq, Zirənin də sabitliyini nəzərə alsaq, məğlubiyyət hardasa gözlənilən idi. Qəbələ səfərində Neftçinin düzdür Qarabağla oyunda Neftçi əməli başlı qış fasiləsində dəyişdiyini göstərdi. O mübarizəsi ilə komandanın fərqli oyun üslubu ilə. Amma Qəbələ də Qəbələdir, oturmuş və sabit heyəti var. Gözlənilirdi ki, qələbə qazansın, baxmayaraq ki, sən qeyd elədin ki, mələ toxumuruq hakimin məsələsinə, qol hansı vəziyyətdən vurulub və s. Amma oyun baxımından Qəbələ onsuz da üstün idi, elə görünürdü. Qarabağın, mən deyərdim, Azalan oyunda çətin qələbə qazandı. İndi orada da müəyyən detallar, amillər öz rolunu oynadı. Yən azı Qarabağın Richarddan sonra əsas gözdə oyuncusu olan Reynaldonun gedişindən sonra Quintana'nın məhz ot örtüyünün bərbad olması səbəbindən sıradan çıxması, öz də yarım illik ən azı sıradan çıxması Qarabağın onurğa sütununu deyərdim sarsıtdı. Amma Azal da əlindən gələn eləməyə çalışırdı ki, xal götürsün. Çünki Azalın ən böyük qələb məğlubiyyətini Qarabağdan almışdı 6-0 məğlubiyyətdən sonra. Sanki bir hirs vardı bu komanda, ən azı oyunda o görünürdü. Amma bacarmadılar. Qırmızı kartdan sonra Qarabağ aşkar üstünlüyü ələ aldı və bu yekun nəticədə özünü göstərdi. Ümumən mənzərəsi elə bir şok yaradan bir tur deyildi. Amma oyunlar baxımından həm maraqlı oyunlar kifayət qədər oldu. Qabil, Qarabağın bilirəm ki, ən çox sevənlərdən bəlkə ölkədə xalqın böyük bir əksəriyyəti Qarabağı sevir. Yəni ki, yalnız Qarabağlılar yox. Qarabağı həm adına görə, həm sərgilədiyi futbola görə, həm hər ikisinə görə sevənlər daha çoxdur və onlardan bəlkə də ilk yüzlüyün içində də biri sən ola bilərsən, mən belə düşünürəm. Qarabağın Quintana'nın sıradan çıxması bir Qarabağ sevər kimi, bir azarkeş kimi ümumiyyətlə sənə necə təsir elədi və komandanın son oyununda qış fasiləsindən sonra sərgilədiyi oyunlarda hər hansı bir ümitsizlik görürsən mi? Yəqin bilirsən bu sualı nəyə görə sənə verir? Buyur. Bəli, biz mən hər dəfə fikir verirəm, Qarabağ qış fəsləsindən gələndən sonra, hətta əvvəllər yay fəsləsində kampdan gələndən sonra təlim məşq toplantısından komandada əslində bir irəliləyiş olur, daha yaxşı motiv olunurlar. Siz olmuş olan istirahətdən gəliblər və təlim məşq toplantısından gəliblər, amma bu dəfə əksi oldu. Neftin oyunda, yəni başa düşmək olardı, birinci oyun idi. Yəni həm də ki, Neftçinin yeni qurulmuş kollektivi, Neftçinin Qarabağa qarşı daha iddialı çıxış eləməsi. Çünki biz misal üçün görürük, Neftçi Qarabağla oyunda göstərdiyi dirənişi digər oyunlarda göstərə bilmir. Onu həmin amillərlə bağlaya bilərik, amma Azanla oyunda mən qeyd eləməliyim ki, yəni Daniyinin haradasa zədələnməyi, biz misal üçün Azanla oyunda ucuz seydik, bizə o qədər mənfi təsir eləməzdi. Turun
tura baxanda turun axırıncı oyunlarına 6 aylıq Daniyenin sıradan çıxması bizim çox mənfi təsir göstərəcək. Bir tərəfdən də Richard Almeida'nın 4 oyunluq cəzası var. Bu da göstərir ki, yəni Qarabağda ortada əsas oyun aparan qüvvələr arxadan Richard, ortada oyun qurucu Dani. Biz ilin axırıncı dəfə ilin yekun tədbirində də Dani mükafatı layiq görmüşdük. Qurucu bombardir. Xatırlayırsınızsa ötən mövsümdə də Dani bombardir olmuşdu. Sağ tərəfdə yəni Əfranın yüngül varizədəsi var. Yəqin ki Əfran da qarşıdakı oyunlarda bəzilərini buraxmalı olacaq. Fikirləşirəm ki Qurban müəllim qış fasiləsində oyuna komandaya yeni nəfəslər cəlb etməli idi. Çünki çempionluq yolunda Qəbələ belə deyək, mən zənn edirəm ki Qəbələ bu il keçən ilki oyundan üstün oynamıyor. Mən deyirəm ki bəlkə Qəbələ keçən il daha üstün oynayırdı. Sarıcı keçən il iddialı deyildilər. Çempionluq bu qədər bağlanmamışdı. Bu il Qəbələ çox iddialıdır. Yəni Qəbələ bizim üçün ciddi rəqib olacaq. Bunu nəzərə alıb biz təkcə Ağbala Ramazanovdan komandaya əlavə güc qatmalı deyildik. Baxmayaraq ki Reynaldo'nun... Herhalde Vüqar Nadirov da var. Bəli, Vüqar Nadirov 18 idi şübhədə. Amma Reynaldo gün... Əvəzedicilərin çempionatında maraqlıdır ki, iki dəfə, iki turda, son iki turda. Birinci oyunu Almeida tək başına həll eləmişdi. 2-1 hesabı ilə qalib gəlmişdilər. İkinci mən əvəzediciləri də yəqin ki, izləyirlər. 3-3 hesabı ilə bitən oyunda Vüqar Nadirov yenə fərqlənmişdi. Səncə, ümumiyyətlə, Nadirov bir azarkeş üçün Qarabağ fanatı üçün belə deyək. Nadirov komandanın yükünün müəyyən bir hissəsini çiyinlərində qaldıra bilərmi? Təbii ki, Vüqar qaldıra bilər. Vüqar professional oyuncudur. İndi biz işin futbol tərəfindən danışırıq. Vüqar Nadirov Qarabağın rəmzi olmuş futbolçulardan biridir. Amma hal-hazırda Vüqarın fiziki durumu biz bilə bilmərik. Yəqin ki, məşqçilər heyəti bu barədə bilir. Vüqarın fiziki durumu barədə. Yəqin ki, uyğun deyil ki, Qurbanov onu məsləhət bilmir oynatmağı. Amma mən yəni o qaldıq bayaqçı mövzuna toxunmaq istəyirəm ki, həqiqətən də biz azarkeşlər içində də biraz elə bir ki, əvvəl daha çox əmin idi çempionluğa. Artıq 2017-ci il başlayandan, 2 oyun keçəndən sonra bizdə də ki, həyəcan tədbiri çağırır ki, daha güclü dəstək vermək lazımdır yəni azarkeşlərimizdə. Çünki turun axırıncı turlara da biz baxırıq, oynaya biləcəyimiz oyunlar. Bu vəziyyətdə girsək qabağa. Qəbələ psixoloji cəhətdən bizdən üstündür, çünki orada qaçmaq, qovalamaq məsələsi də var. Biz elə bir qaçan tərəfi, Qəbələ qovalan tərəf psixoloji cəhətdən daha üstündürlər. Və düşünürəm ki, qarşıdakı oyunlarda indi bu qarşıdakı oyunlarda Qarabağ zirə ilə oynayır, səhv eləmirəmsə, Qəbələ də azalan. Bu turdan yox, bu tur məncə cədvəl pozulmaz, amma qarşıdakı oyunlarda Qarabağın işi çətin olacaq. İlçin, keçən dəfə səhv eləmirəmsə birlikdə biz yorumlayanda bu mövzuya da toxunmuşduq. Artıq iki tur keçib. Təbii ki, biz Neftçiyə hər hansı psixoloji təzyiq eləmək istəmirik. Bizim üçün də Neftçinin güclənməyi çempionatımızın səviyyəsinin artmasına gətirib çıxara bilər. Amma Neftçinin yeni transferlərindən keçən iki turda gözlədiyini ala bilmirsənmi? Yəni, sən təsəvvür elədiklərin kimi çıxdılarmı? Və Qəbələ ilə oyunda da yeri gəlmişsin orada Subotiçin. Elə çəkilişdən əvvəl bəli danışdıq o məqamı ki, düzdür, Subotiç elə bir məqamda girdi meydana ki, Qəbələ kifayət qədər rəqibi sıxmışdı və müdafiəçilər təzyiq altında oynayırdılar və həmin adını çəkdiyimiz müdafiəçi, Ukraynadan transfer olunan Kiril Petrov, demək olar ki, yorğunluğu hiss olunurdu və Subotiçdə bir fitlə bir hərəkəti ilə onu deyək ki, offside-da qoydu və öz üçün əməli başda açıq koridor açdı. Sən əgər müdafiəçini, Avropada müdafiəçi gətirirsənsə... Dayaq yəni müdafiəçi mövqeyini üzr istəyirəm. Çox mən ümumiyyətlə bunu deyim ki, buyur. Dayaq Böyəqa Hacıyevin biri həmişə deyirdi ki, deyirdi, dayaq yəni müdafiəçisi elə digər məşqçilər də qəbul deyirdi. Yapışqan olmalıdır. Bunu yaxşı mənim edirəm. Pitbull kimi yapışmalıdır. Yəni dayaq yəni müdafiəçi. Bir dayaq yəni müdafiəçi mövqeyində bir futbolçunun legioner statusu ilə gəlib Azərbaycanda oynayan bir futbolçunun ağır Subotiç tərəfindən o cür keçilməsi sadəcə olaraq faciəvi görüntüydü. Mən bunu deyə bilərəm. Yəqin ki, həm də Neftçi məşqçilər korpusu üçün də həyəcan təbii olar ki, növbəti transfer pəncərəsi dövründə, yəni qış pəncərəsində onsuz da kifayət qədər tənqid olundu ki, o qədər futbolçunu dəvət eləmək biraz doğru deyildi. Çünki qış transfer dövrü futbol dili ilə desək, yəni
bazarı üçün uğurlu bir ərəfə deyil. Əsasən yayda oldu iddialı futbolçu. Yəni heyəti ümumiyyətlə dəyişmək istəyirsənsə bu uyğun dövr yaydır. Çünki əksər futbolçuların müqavilələri yayda bitir. Təbii ki. Azad agentliyi və yaxud digər komandaya keçmək niyyəti olan futbolçular əsasən özünü yaya saxlayırlar. Qışda sadəcə zamansız yəni müqaviləsi bitən və hansısa bu kiməsə digər, lazım olmayan. Nəysə, yəni belə deyək ki, o bu deyək ki, kiməsə lazım olmayan əksərən belə futbolçular boşda olurlar və belələri dəvət olunur heyətə. Düzdür. Dəvət olunan futbolçular Qarabağın oyunda kifayət qədər yaxşı təsir bağışlamışdılar. Motivasiya bəlkə də fərqli idi. Amma ikinci oyunda Qəbələnin oyunda müdafiədə xeyli səhvlər buraxıldı. Bu mənim bunu bağlayırdım Qəbələnin hücumda daha kompakt oynamağına bağlayırdım. Çünki elə bir oyun qurmuşdu Qriqaçuk elə bir hücumda elə bir oyun qurmuşdu ki, Neftçinin mərkəz müdafiəçiləri daim təzyiq altındaydılar. Belədə də sən istər-istəməz səhv buraxacaqsan. Amma qeyd elədiyin dayaq yarım müdafiəçisini elə bir məqamda, elə bir kobud səhv buraxmağı bu biraz yaraşmır. Çünki dayaq yarım müdafiəsi stoperlərin həm də ondan irəlidəki oyunçunun sığortası deməkdir. Elə bir oyunçu da səhv buraxandan sonra həm qapıçı üçün gözlənilməz zərbələr əmələ gələ bilər. Həm də mərkəz müdafiə, ümumiyyətlə müdafiəçilər üçün uğursuz bir situasiya yaranacaq. Belə də çox doğru qeyd edirsən ki, dayaq yarım müdafiəçisinin, yəni aporno oyunçunun elə səhv buraxmağı doğru deyil. Bunu diqqətdə saxlamalılar. Çünki transferlər eləyəndə hamısı biz çox deyirlər ki, biz çox diqqətlə araşdırmışıq, axtarmışıq. Ən yüksək səviyyəli oyunçuları dəvət eləmişik. Yüksək səviyyəli hələ ki yalnız Folbrecht mənim gözümə elə bir yaxşı dəyir. Yəni gəldiyi adına görə ortalığa oyun qoya bilir hələ ki. Yəni, Folbrecht demişkən, mətbuatda bir informasiya peyda olmuşdur ki, bu yaxınlarda Folbrecht və Dreskan transferindən müəyyən maliyyə fırıldaqları haqqında, yəqin ki, onunla da tanışsan, sadəcə olaraq bu verilişdə, bu tur ərəfəsində həmin sözləri yorumlamaq istəmirəm şəxsən mən. Qabilə başqa bir sualla müraciət etmək istəyirəm. Qabil, bu Qəbələ fan klubu ilə ümumiyyətlə imarət arasında hər halda bugün razılaşarsan ki, əsas rəqib Qəbələdir Qarabağa, yəni onu hamımız bilirik. Hər hansı bir görüşlər olurmu, yəni stadionlarda özümüzü necə aparmalıyıq, biz sizə qonaq gedəndə, siz bizə qonaq gələndə azarkeş kimi hər hansı fair play-ə riayət eləməliyik. Yəni əvvəlki vaxtlarda mən bilirdim, Neftçi əsas rəqib olduğu dönəmdə, belə görüşləriniz olurdu mu? Yəni, Qəbələ ilə olur mu ümumiyyətlə? Bilirsiniz, Azərbaycanda oynayan klubların, azarkeş qruplarının elələri var ki, biz onları həqiqətən azarkeş qrupu kimi qəbul edirik. Amma təkəbbürdən uzaq biz Qəbələni azarkeş qrupu kimi qəbul eləmirik, onları bir cəmaat kimi qəbul edirik. Qəbələ cəmaatda Azərbaycanla tanıyan cəmaatlarından biridir. Onlarla bizim heç vaxt aramızda problem olmur. Qəbələ də bizim üçün, belə deyim, daha doğrusu epizodik rəqibdir. Çünki Qəbələ bizə turnir cədvəlində ancaq rəqib olar. Qəbələ bizim əzəli rəqibimiz olamaz. Bizim əzəli rəqibimiz olub Neftçi həmişə, yəni çempion olundan mübarizədə. Bu gün bizim Qəbələ alışverişlərindən problemimiz olmayıb. Bir dəfə səhv eləməmişsə Qara-Qarayev bir yanlış anlamışdılar. Nalayiq ifadələr işdə ona qarşı. Biz də imkan verməkdə futbolçu azarkeşlərin üzbəyaz qalsın. Özümüz onu həll elədik. Onlar da anlaşdı, qarşıladılar. Onlar aqressiv deyillər. Qəbələ futbol klubu bu il bilmirəm, indi çempionluğa iddialı olduğu üçün, yoxsa suni aqressiya yaratmaq, başda Roman Qarçıq olmaqla, onlar daha çox azarkeşləri o aqressiyaya çəkirlər. Misal üçün, sonuncu oyunda birinci yarıda biz xatırlasaq, artırmalarda Qarabağın vurdu qoldan sonra, hətta kapitan Rəşad Sadiqovun durub oyundan sonra dedi ki, mən Şahriddini öldürmək lazımdır, belə filan. Bunlar olmaz, onlar daha çox elə bir ki, provokasiya çəkir azarkeşləri. Bizdən Qarabağda belədir ki, əksində bizim azarkeşlə provokasiya gedəndə komandaları sakitləşdirir. Amma Qəbələ elə bil ki, bu il komandanın duruşunda ona bir istək var ki, yəni aqressiya eləmək lazımdır. Yəni Roman Qarçıq artıq neçən dəvək ki, texniki zonadan uzaqlaşdırılır. Hər halda bu da bayaq dediyinə bir əyani sübutdur ki, biz qaçırıq, Qəbələ qovur. Hər bir an, hər bir xal etkisi vəziyyəti daha da dramatik. Qəbələ misal üçün biz bir məsələ misal çəkin. Biz 2 il bundan öncə Neftçinin kubok finalı oynayanda biz buradan getmişdik cəmi 3 avtobus alışveriş. Neftçinin alışverişləri də var idi. Qəbələnin yerli cəmatı hamısı Qarabağı dəstəkləyirdi. Yəni Neftçinin Qarabağı oynayanda Qəbələnin Qarabağı dəstəkləyirdi. Qara Qarayev demişəm, Qara Qarayevin Neftçinin oyunda kobud bir səhv olmuşdu. Özü də belə bir açıqlama vermişdi ki, həmin səhvimi özümə bağışlaya bilmirəm.
İmarət fan klubu Qarabağın ən böyük azarkeş qrupudur, ən çılğın fanatları məhz İmarətdə, ona görə deyirəm. Heç Qara ilə görüşdülərmi? Yəni bir motivasiya baxımından onları keçər bu mənim. Bəli, komandada dəstək verdinizmi Qara? Xüsusi simpatiya göstərdiyimiz oyunçular var, onlardan da başda Qara gəlir. Hələ Qara lap gənc yaşlarında mütəmadi olaraq birinci heyətdə oynayan məndə belə biz Qarayı həmişə dəstək olurduq. Qara da öz üzərində işlədi. Yəni ki, Qarabağı sadəcə bir iş kimi yox, onu həyat tərzinə çevirməyə bacardı. Təbii ki, yəni elə oyunçular var ki, Qara ondan da betər səhv eləsə, bizim üçün o belə deyək də keçərli desək daha uyğun olar. Yəni o Qaraya qarşı bizim münasibətimiz dəyişmir. Belə biri var futbolçu, yaxşı futbolçu olsun, amma Qara həm də gözəl insandır, yaxşı qardaşdır. Yəni mən görüş deyirəm ki, ümumiyyətlə həmin səhvdən sonra oldu öz aranızda. Hə, bəli, bizim idarə etmizdə, orada mən olmamışam, amma bizim idarə etmizdələr görüşüblər Qara ilə. Motivasiya xarakteri. Bəli, motivasiya xarakteri. Keçən ildə bu tipli bir şey olmuşdu. Monako ilə oyundan sonra Qarada bir eniş hiss olurdu. Ondan sonraki oyunlarda da birinci həyətdə çıxmadı, hissəyirdi ki, ruh düşkünlüyü var. Biz istəmərik ki, məsələn, Qara kimi gənc oyuncu həm Azərbaycan milli komandası üçün önəmlidir, həm də Qarabağ üçün gələcək vədədən elə bu günü də lazımdır olan oyunçulardan biri ruh düşkünlüyü yaşasın. Heçin iki oyun və hər ikisində söz söhbət Qarabağ. Bu turda? Bu tur yox. Qarabağın ardıcıl. Qarabağın ardıcıl iki oyunu. Bizim niyə onları yorumluyuruq? Məhz çünki bizim bu dəqiqə hazırda çempionluğa iki namizədimiz var və biz bilirik ki, hətta əminik ki, hamılıqla çempion ya Qarabağ olacaq ya da tarixində iki dəfə Qəbələ. Niyə belədir? Səncə niyə belədir? Jurnalist baxışı ilə, yazar baxışı ilə. Futbol ümumiyyətlə ən çox dedikodunu özünə cəzb edən bir idman növüdür. O başqa məsələ ki, onun tematik səbəbləri var. Azərbaycanda mən hesab edirəm ki, kifayət, xüsusən bu mövsüm kifayət qədər nə bilim, mən görmürəm o səbəbləri. Biraz süniyyə oxşuyur bu qədər haykün yaranması. Qeyd elədiyin iki adı, Qəbələ və Qarabağ. Mən deyərdim ki, adətən həmişə bu Interdə burada olur, bu üçlüyün içində iki komandanın böyründə olur və hərdən bir fürsətdən istifadə edib, rəqiblərin didişməsindən gəlib Interi fürsətdən istifadə edib, çempionluğu götürdüyü mövsüm də olub. Düzdür, bu rəhbərlik dəyişildi, sponsor komandan buraxdı. Mən hesab edirəm ki, bunlar olmasaydı, bəlkə o motivasiya yerində olsaydı, Inter bax belə bir mübarizənin içində gəlib çempionluğu götürə də bilərdi. Yenə də inkar edəmirəm bu ehtimalı, amma istənən halda bəli, əsas mübarizə Qəbələ ilə Qarabağ arasında olacaq. Amma Qarabağın bayaq qeyd elədiyimiz, yəni onurğa sütununu təşkil edən, gücünün demək olar ki, yarısını təşkil edən iki oyunçunun, Kintananın və ayın fevralın 29-unda Qarabağın Qəbələ ilə Qəbələdə oyunu var və orada mən hesab edəsən ki, Richard həmin dövrə qədər yenə də hələ cəzası qüvvədə qalacaq. Mən bilən, hə, 4-cü oyunun dövrünə, həmin dövrünə düşür və o cəzalı olacaq. İkisini cəzasını çəkib, ikisi qalır hələ. Əgər elə olacaqsa, çox çətin olacaq Qarabağın. Ola bilər ki, həmin Qəbələyə qədər ki, oyundan bu heyətlə xal itirsin Qurban Qurbanov. Bu ehtimalı yəqin ki, diqqətlə araşdırıb və bütün mənfi, müsbət ehtimalları təhlil edib öz komandası üçün. Çox çətin olacaq, çünki Qarabağa qarşı hər komanda başqa motivasiyonu oynayır həm də. Yəni, sırf Qəbələ yox, yəni ondan öncəki oyunlarda da istənilən halda itirdiyi hər bir xal. Məsəl üçün, biz adicə Azalla oyunda gördük ki, hamı düşünürdü ki, Qarabağ Azalı asanlıqla məğrubiyyətə uğradar. Rəqabətin belə bir haykü səviyyəsinə qalma irəldə edir hesabda, ta ki, Tonkara qovulana qədər. Rəqabətin belə bir haykü səviyyəsinə gəlib çıxmağına isə mən elə gəlir ki, Qəbələ 3-cü ildir ki, çempion olmaq istəyir, amma Qarabağ, mən deyirdim ki, əsas elə Qarabağ mani olur buna, öz gücü ilə, pis mənə də yox, yaxşı mənə də mani olur. Nəhayət bu il Qəbələ Qriqarçuqla və son illərinin, ümumiyyətlə, mələkə tarixinin ən böyük ödənişli məşqçisi ilə çempion olmaq istəyir və bu çempionluqda istəmirlər ki, ən xırda bir hakimin səhvi deyək, hətta bizim dilimizdə əzbərə çevrilən bir qərəz sözü var ki, qərəz olmasa belə, orada bir səhv də olsa, Qəbələ emosiyasına sahib ola bilmir. Bu da harca idman prinsiplərindən baxanda harca anlaşılandır. Yəni, emosiyaların çox həyəcanlıdırlar, çox istəyirlər. Adi bir səhvi böyük dağ boyda görürlər ki, yəni, sanki elə hesab edirlər ki, Qəbələ qarşı hansısa bir hərəkət mövcuddur ki, onlar çempion olmasın. Sən elə gəlmirmi ki, Qəbələ daha istəyirlidir bu il? Qarabağ çünki artıq öyrəşib də çempionluğa. Qarabağda bir vərdiş yaranıb, Qəbələdə isə böyük istək var. Sən qeyd elədiyin kimi tarixində ilk dəfə çempion olmaq istəyir. Məncə də layiqdir, amma heyət baxımından. Belə deyək də, baxırıq heyətə, elə bil Qəbələdə çempionluğa uyğun heyət yoxdur.
Çox güclü heyətdir, amma çempionluq üçün lazım olan bir heyət ki var. Yəni disbalans görürsən heyətdə. Bəli, bəli. Çox gözəl qeyd elədin. O sabitlik, o istənilən temp, hər mövqedəki olan səviyyə elə bir görünmür. Həddindən artıq ortada güclüdür, amma müdafiənin cinahlarında zəifdir. Hücumun son nöqtəsində indi Subotiçi dəvət elədilər, amma özündə göstərdi ki, Subotiçi keyfiyyətli hücumçudur. Amma qarşıdakı oyunlarda bilinəcək o komanda nə qədər faydalı olacaq. Müəyyən mövqelər var ki, Qəbələ ondan həddindən artıq zəifdir. Ona görə də biraz çempionluğuna çox əgər çempionluğa gedirsə bu komanda çox çətinliklərlə gedəcək. Mən deməzdim ki, yəni Qarabağ hətta yəni Richardsız, Kingtonsız belə üzr istəyirəm, Araz Abdullayev də hələ ki heyətə oturmuş bir futbolçu kimi görünmürdü. Əhraldı onun da bəklentilər, gözləntilər daha çox idi. Yəni Qarabağ Kingtonsız və Richardsız belə deməzdim ki, təslim olacaq. Kifayət qədər çətin olacaq Qəbələ üçün. Qəbələ maksimumunu ortaya qoyub çempion olacaq. Yəni gəl olacaqsa. Qabilovların istəkləri daha çox deyir ki, sən üçün artıq sırf rəqibdir. Biz də axır vaxtlar bu məsələ. Belə bir şey hiss eləmirsən ki, ümumiyyətlə. Belə bir şey hiss olunur, amma nətər də indi kənardan baxanda. Çünki, nədən? Çünki belədir ki, yəni bir şey kim daha çox istəyirsə o əldə edir, amma sadəcə komanda futbolu elə bir oyundur ki, o sadəcə meydanda oynanmır. Söhbət meydandakı futboldan gedirsə, görsən ki, Qarabağ çempionluğu istəyir. Yəni çempionat başlayanda komanda iddialıdır. Amma futbol təkcə meydanda oynamır axı, qıraqda klub idarəçilərinin müəyyən hərəkətləri var, jestləri var, mətbuat açıqlamaları var, digər hallar var. Bizdə ki, Qurban Hocanın duruşunu bildik əvvəldən. Məsələn, 3 il dalbadal çempion olanda belə, Qarabağ heçə bax, biz çempionluq oynuruq, çempion olmalıyıq, belədir, belə filandır. Belə iddialar qoymur ortalığa və yaxud da ki, misal üçün, laf futbolçularına da qadağa qoyur ki, elə bir açıqlamalar olmasın və yaxud davranışlar olmasın. Klub idarəçiləri də ona kimi, misal üçün, mən nəzərinizə yetirəndə axırıncı oyunlar mən qatılıram elçinə ki, o Tonkara məsələsində ondan sonra oyunda dönüş oldu. Hakimin Tonkaraya qırmızı kart verməsi, Neftin onun oyunda mübahisəli penal epizodu və yaxud Rəhman Acıyevin belə deyək, simulyasiyası və yaxud verilməyən epizodu. Daha çox qabardılıdır, amma Qarabağ bu Qarabağın mətbuat xidməti, ümumiyyətlə klub idarətləri bu məsələlər qarşısında belə deyək, reaksiyasız qaldılar, hansısa deyək ki, reaksiya vermədilər. Bu da Qurban Hocanın komandaya aşıladığı bir duruşdur ki, hamı başını aşağı salıb işini görməlidir. Hətta mən sizə deyim ki, azarkeşlər arasında bizim komandada ən çox incikliyimiz bundan olur ki, misal üçün 9-cu yerdə gedən Neftçi belə Qarabağ üzərində qələbə çalanda və yaxud digər komandalara qalib gələndə öz azarkeşləri qarşısında gedirlər orada. Hə, 7-ci yer. Xüsusi görünüş elə, amma bizim futbolçular hətta heç birdən görsən ki, uzanda belə biz onları alqışlayırıq, tribunaya yaxınlaşmırlar. Onun sırf səbəbi budur ki, hoca deyir ki, futbolçulara çıxın futbolunuzu oynayın, belə şov xarakterli hərəkətlərə yol verməyin. Hə, bu baxımdan qıraqdan görsənəndə görsənir ki, Qəbələ daha çox istəyir, amma futboldakı, oyundakı meydanda Qəbələ ilə Qarabağ qarşılaşanda bilinəcək ki, kim daha çox istəyir. Elçin, maraqlı bir şey gəlib beynimə fikir. Deməli, Inter mənim fikrimcə bir il demək olar ki, müstəqil oynadı. Ondan əvvəl Simurqla qardaşlığına görə qınanırdı, hansı ki, hər ikisi eyni mənbədən maliyyələşirdilər. İndi də keçidə Affanın balansına, belə deyək də, baş katib Elxan Məmmədovun kurasiyasına. Oldu Kəpəz, oldu Sumqayıt, oldu İndir. Elə özü İndir. Bundan sonra Interdən biz nə isə gözləyə bilərik. Sən elə gəlmirmi ki, artıq bu komanda çevrildi oldu sıravi və Kəpəzin də bugünkü çıxışından biz görürük ki, Affanın maliyyəsi ilə Azərbaycan birinciliyində yüksək hədəflər uğrunda futbol oynamaq çətin məsələdir. Bunu belə təhlil eləsək... Nəzərə alaq ki, devalvasiya söhbəti də var ortalıqda və ki, neftin pulları dollarla gəlir. Bəli, təbii ki, devalvasiya düşünü Kəpəzdə gördü artıq. Komanda qış toplanışını sönü otörtüldü, meydançıda keçdi, transfer eləmədi. Bu görünür, devalvasiya təsir edir Affanın nəzərində olan komandalara. Interin Affanın nəzarətinə keçməyi mənə elə gəlir ki, nə qədər ki Svanadze buradadır və Skadadze'nin qoyduğu dəstixət davam edir, mənə elə gəlir ki, komanda öz oyununu hələ ki itirməyəcək. Ona qədər ki, ödənişlər geciksə, o yəni futbolçunun əsas odur, birinci ödənişini vaxtı-vaxtında eləməlisən. Futbolçunun ödənişi normal olmadısa, o meydanda öz canını qoymayacaq. Amma o, yəni, dediyin devalvasiya məqamını təsir eləməsə, yəni maddi cəhətdən komanda hazır ki, buna qədər ki durumu heç olmasa saxlansa, mən elə bilirəm ki, o üçlük mübarizəsində Inter mütləq olacaq. Olmasa eniş mümkündür. Qaldı ki, Azərbaycan futbolunun ümumiyyətlə böyük bir bəla bürüyüb artıq.
iki özünü saxlaya bilən klub qalıb, Qarabağ və Qəbələ. Azalı da nəzərə alsaq ki, birinci divizyon səviyyəsində yəni, Azalın baş məşqçisi hər tur Tərlan Əhmədov oyun sonrası konfransda özü dilə gətirir ki, yəni bu komandanın ümumiyyətlə yaşaması sanki Tərlan Əhmədovun özünün bir məşqçi vicdanına, insanlıq vicdanına qalıb, onun yerinə kim olsa orada qalıb işləməz, hansısa bir sistemi qurub, o sistemlə davam edirlər. Yəni, çox cüzi, birinci divizyonun bəzi komandaları hətta Azaldan daha yaxşı məvacib verir futbolçulara. Yəni, Azalın varlığı ilə yoxluğu, mən bilmirəm, nəyə görə lazım. Mən bildiyimə görə, məsəl üçün, Səbalidə Azaldan daha yaxşı maaş verilir. Səbalidə elə bir-iki klub da var ki, normal, daha bir neçəsi var, normal motivasiyası heç olmasa ondan yaxşıdır. Yəni, heç olmasa 10 il ərzində, 10 il, biraz çox, 6 il deyəsən, sünni örtük qalıb orada, heç olmasa onu dəyişsinlər. Orada, yəni, Azərbaycanın gələn ən samballı legionerlər orada zədələnirlər. Keçən il Kəpəzin qol vuran oyuncusu, bu il Qarabağın oyuncusu. Yəni orada ancaq Azal budur ki, hansısa bir komanda getsin, orada futbolçu şumlansın, köbə ifadə eləsək. Yəni, heç olmasa o, klub kimi özünə ciddi yanaşan klub, heç olmasa örtüyə normal baxmalıdır. Heç olmasa, deyək ki, aşağı yaş qrupları vardır onların, onlardan kimisə dəvət edin, onlar görək ki, yəni, iş görürsünüz. Heç bir proses də qeydilmir, amma odur ki, Azal adlı bir komanda var. Onun olmasındansa olmaması daha yaxşı olardı ki, yəni hər turdan sonra ahnalə bürüyür ortalığı ki, ay Azalın pulu yoxdur. Pulu yoxdursa onda oynama. İcazə ver, birinci divizyondan daha istehlansı bir komanda gəlsin. Qabil, hər hansı başqa bir komandaya simpatiyan var mı ümumiyyətlə? Azərbaycan çempionatı. Söhbət Azərbaycan çempionatından gedir. Yəni ki, baxanda oyun tərzin bəyəndiyin, ümumiyyətlə Qarabağ oynamadığı oyunlara baxırsam, bəli, çempionatın digər oyunları izləyirik, amma misal üçün, belə deyək də, Zirə Kəpəz oyunu yox, yəni işləm bağlı olur, hamısını izləyə bilmirik, amma bu ilə kimi Qəbələyə simpatiyamız var idi, amma təbii ki, bu il bizə rəqibdirlər ona görə. Və Avropada çıxışlarına görə, xüsusilə də yeni məşq atdıqlarına görə Qəbələyə simpatiyamız var idi. Yəni, baxmırsan başqa heç birinə? Qəbələrinin iştirakı ilə keçsən olmalı. Başqa baxırıq, Neftçi maraqlıdır, Neftçi oynayana baxırıq. Niyə maraqlıdır ki, Neftçi? Neftçi ona görə maraqlıdır ki, mən dedim də, Qarabağ üçün Neftçi həmişə maraqlı olubdur. Yəni, Neftçi 7-ci yerdə olsa, 8-ci yerdə olsa. Fakt budur ki, hazırda Qarabağ üçün rəqib deyil o. Ciddi bir rəqib deyil. Amma göstərdi ki, birinci oyun, Neftçi bizim üçün rəqibdir. Hətta mən bəyək qeyd edirdim ki, oyun sıralamasında mən o gün baxıram, bizim axırıncı oyunumuz Neftçi ilə indi. Mən sizə tam əminliklə deyirəm ki, həmin vaxt Nefti bizə ciddi maneə törədəcək çempion olmamaq üçün. Çünki belə bir şey var da, Qarabağ olmasın, kim olur olsun. Yəni, məncə onlar da elə düşünürlər. Elçin, turdan danışdıq, turu təhlil elədik və bizim toxunmalılığımız daha bir məqamda var idi. Buna mütləq toxunmalıyıq. AFFA U21 üçün yoldaşlıq görüşü təyin edib Türkiyə ilə. Martın 28-də İstanbulda baş tutacaq oyun. U21-imizdən hazırki vəziyyətindən nəsə gözləntilərin varmı? Yəni, bu artıq Türkiyə ilə İstanbulda oynayacaq yoldaşlıq görüşü keçirəcək səviyyəyə qədər yüksəlmiş, balanslaşdırılmış komandaya çevrilibmi? Sağ olsun Türkiyə tərəfi ki, razılıq verib oyunu keçirilməyinə. Yəni, mən elə biləm ki, çünki bizim aşağı yaş qruplarına elə əsas milliyə hansı komandaya müraciət edirlərsə yoldaşlıq oyunu üçün əksəri razılıq vermir. Və belə bir arzulanmaz tendensiya da var. Mən U21-dən isə daha çox U19-a diqqət ayırmağın tərəfdarıyam. Çünki U21 artıq əksər futbolçuları bəlli məsələdir ki, milliyə layiqdir. Çünki artıq AFFA milliyə hansı ki U21-dən gələ biləcək, hansı bir mövqələrə dəvət oluna biləcək futbolçuların yerinə xaricdə futbolçu axtarır. Mən isə biləm ki, U19-da amma kifayət qədər samballı, keyfiyyətli futbolçular var ki, onları diqqətdə saxlamaq lazımdır. Onlar özlərini keçən il və bu il Granatkin turnirində və keçən ilin mayında Bakıda keçirilən Avropa oyun yaşların Avropa çempionatında özünü göstəriblər. Ən azı bir adı oradan çəkə bilərəm ki, Qəbələdən Qəbələ Akademiyasının yetirməsi Fərid Nəbiyev öz mövqeyinə və fiziki, atletik keyfiyyətlərinə görə milliyə tam lazımlı futbolçu ola bilər, onu diqqətdə saxlamaq lazımdır. Çox keyfiyyətli oyuncudur. Kifayət qədər perspektivli görünür. Başqa bir-iki futbolçunun adını çəkmək olar ki, onlar da diqqətə, yəni Pilağa var orada, dayaq yarım müdafiəsi Neftçinin yetirməsi, çox keyfiyyətli oyuncudur. O oyuncuları diqqətə saxlamaq lazımdır. Qaldı ki, U21-ə, U21 sadəcə bu heyət hələ ki, yəni deyək ki, U21 üçün lazım olan nəticələr, arzuladığımız nəticələri qazanmaq üçün lazım olan bir komandadır. Tək ki, istədiyimiz nəticələri qazansınlar, amma oradan transfer milliyə, mən inanmıram, çox belə samballı çox olsun.
bayaq da qeyd elədiyim kimi hələ ki o mövqelərə, lazım olan mövqelərə bizim Afro rəhbərliyi xaricdə futbolçu axtarır. 1-2 legioner varkən hansı bəlkə də onlara minnət olmalı. Onlar gəlsin, ümumiyyətlə oyun birdən heç kəs gəlməyəcək. Ona görə də mən istəyirəm ki, diqqəti 17 və 19-a cəlb eləmək daha yaxşı olardı. Qaldı ki, yoldaşlıq oyunları, yoldaşlıq oyunları elə bir məsələdir ki, yəni, yoldaşlıq oyunudur da bu. Xüsusən də Türkiyə ilə heç bir hesabı, heç bir əhəmiyyəti yox. Komandanın gələcək yarışlara hazırlaşmağı baxımından özünü yoxlaması üçün lazımlı bir oyundur. Vaxtımız çox az qalıb, Qabil. Qısa səndən son olaraq bu cavabı istəyirəm. Sırf futbolumuzun azarkeşi obrazı ilə verilişə qonaq gəldiyin üçün. Rinat Dadaşovun milliləşdirilməsi. Yəqin ki, xəbərim var. Almaniyanın U17 millisində oynamış Rüfət Dadaşovun kiçik qardaşı. Necə qarşı bir tərəfdarlar? Məsələn, İmarət bir fan klubu yəqin ki, millinin də azarkeşidir, istənilən halda. Bəli. Ümumiyyətlə, bu məsələdən danışmamışdan əvvəl mən bildirim ki, biz İmarət Azərkeş qrupu, belə deyək də, Bet Fox baş məhcəyə gələnə bir ildən sonra biz artıq getmirdik millinin oyunlarına. Çünki həmin vaxt stadionda dəfələrlə istefa şüarı səsləndirildi Azərkeş qrupları, AFFA rəhbərliyi onu nəzərə almadı. Ona görə də Azərkeş qrupları onların mövqeyi nəzərə almadığı üçün, yəni AFFA-da da Azərkeşlərlə məşğul olan qurumun rəhbərliyi belə səsləndirildi ki, yəni siz ora belə üzrəm kukla kimi də. Yəni, gəlin, dəstək verin, çıxın gedin, mövqə dəstəklənmədiyinə görə biz getmirdik. Amma Prasnetskinin gəlişindən sonra milli komandada bir dirçəlişisi olurdu. Dirçəliş deyəndə daha çox özünə inam, özgüvənlə çıxış edirdi milli komanda. Ondan sonra bəzi oyunlarda çalışdıq ki, təbii ki, biz İmarət Azərkeş qrupu kimi yox. Çünki az sayda getməkdənsə, biz digər Azərkeş qrupları ilə, digər toplumlarla bir yerdə dəstək vermək üstün tuturuq. Rinat Dadaşovun milliləşdirilməsi məsələsi isə bizim baxımdan yəni biz ona səhv reaksiya bildirmədik, yəni səhv mövqeyi deyirik. Əslində mən deyərdim ki, bəlkə də indi onu zaman göstərəcək, o bizim üçün uğurlu olacaq yoxsa yox. Məncə lazımdır da, amma əvvəlkilər kimi olmasın. Əvvəlkilər kimi olmasın. Bəli, əsas da odur ki, himni oxuya biz. Gözəl irətdir. Təəssüf ki, vaxtımız sona çatır, sağollaşmaq vaxtı gəlir çatır. Biz hələ növbəti görüşlərimizdə çox bu haqda müzakirələr aparacağıq, çünki İşimizin adı məhz futboldan danışmaqdır. Sağ olun, dəyərli izləyicilər. Sağlıqla qalın.